Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə satışa çıxmış yeni bir iki mərtəbə təmirli 4 otaqlı həyət evi təqdim edirik. Xırdalan şəhərinin girişində polis idarəsinin arxasında yerləşir. Bir maşın girən həyəti var. Baxın belə bir həyəti var. Üstü navesdir. Yerdən kürsülü tikilib. Qosadaş tikilmiş evdir. Ev haqqında sizə məlumat verim. Bu gördüyünüz birinci mərtəbəyə giriş dəhlizdir. Dəhlizin sağ tərəfində qonaq otağımız yerləşir. Kombi xətti çəkilib, döşəməsi taxtadır, laklanıb. Divarlar dekorabı ilə işlənib. Birinci mərtəbənin mətbəxi, geniş mətbəxi var. Pəncərəsi yola baxır. Pirəkanın altında belə bir kladovka düzəldiblər. Birinci mərtəbənin sanitar qovşağı. Kafeli mətləxi vurulub. Qalxaq ikinci mərtəbə haqqında sizə ümumi məlumat verim. Ümumi 4 otaq, 1 mətbəx, 2 sanitar qovşağından ibarətdir. Hər mərtəbədə sanitar qovşağımız var. İkinci mərtəbənin otaqları. Qiyməti 60.000 manatdır, nağdı pula satılır, nisiyə kreditlə satılmır. Kupçalıdır, tam mülkiyyətdir. Və burada digər bir yataq otağımız. Bu yataq otağından balkona çıxışımız var. Belə bir balkonumuz var. Qarşısı açılıqdır. Bütün kommunallarla təchiz olunub. Kanalizasiya, su, qaz işıq, hər bir şey var. İkinci mərtəbənin sanitar qovşağı. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.